Parisdə keçən həftə terror aksiyalarından sonra Fransa parlamenti ölkədə fövqəladə vəziyyətin daha 3 ay müddətinə uzadılmasına səs verib. Fransa hökuməti bunu təhlükəsizliyin gücləndirilməsinə ehtiyacla izah edib. Parlamentin bu addımı hüquq müdafiəçiləri tərəfindən tənqid edilib. Paris terror aksiyalarından sonra təhlükəsizlik və vətəndaş hüquqları arasında balans geniş müzakirə olunur. Parisdə yaşayan təhlilçi Maşallah Rəzmi bizimlə Skype vasitəsilə bağlantıdadır. Maşallah bəy, Parisdə terror aksiyalarından artıq bir həftə müddət keçir. Hazırda Parisdə hansı əhval-ruhiyyə mövcuddur? Bu günləri Parisdə Daxili İşlər Naziri elan etdi ki, o Saint-Denis-də ölən terrorist Parisdə baş verən terror hadisələrinin rəhbəriydi. O bahis olubdu ki, cəmaat biraz rahatlaşsınlar. Geçən günlər deyirdilər ki, bu terroristlərin liderləri azaddılar. Ola bilər ki, dalısızan yenə bir terror hərəkatı yarasınlar. Qorxurdular çölə çıxmağa. Amma bir günlər o söhbətdən sonra ki, o Saint-Denis məhəlləsində ölən terrorist onların rəhbərləri idi. Yəni, Əbdülhəmid Əbaoğlu-dur. Ona görə cəmaat xoşaldılar, biraz xiyalları rahatlaşıbdır. Fransa müsəlmanların ən çox yaşadığı Avropa ölkəsidir. Hazırda müsəlmanlara münasibət necədir? Bu münasibətdə bir dəyişiklik müşahidə olunurmu? Fransada əlbəttə etnik sayın olmayıbın deyəcəm, amma hesab üzündən deyilir ki, 5-6 milyona qədər Fransada müsəlman yaşayır. Bu müsəlmanlar əlbəttə müxtəlif şəhərlərdə, müxtəlif məhəllələrdə yaşayırlar. Parisdə müsəlmanlar çoxu Parisin şimal qismətində Saint-Denis məhəlləsində yaşayırlar. Bu məhəllə bir miqdar kasıb məhəlləsi olubdur. O işsizlik orada çox-çox artıqdır və neçə il bundan qabaqdan da Ərəb ölkələrindən buralara imam göndərirdilər, gəlirdilər bu meçitlərdə cavanları yığırdılar, bir növ nifrət, cəhad olaraq təbliğ edirdilər. Nəhayətdə bu keçmiş 10 ildə cavanların içində burada radikal İslamçılıq çox artıbdır. Bunun bahis olubdur ki, indi Fransadan Suriyə, İraqa gedən cihad üçün cavanlar Ərəb xanivadələrindən ki, əslər Ərəbdilər, amma özləri Fransada dünyaya gəlibdilər, çoxalıbdır. Bunlar getməmişdən də qabaq, bu müharibə Suriyədə başlamamışdan da qabaq, bir miqdar bu narahatçılıqlar, narazəyətçılıqlar bu məhəllələrdə var idi. Amma cəmaatla onların münasibəti yaxşı idi. İndi ki, İslamçılıq bir miqdar ictimaiyyətin o nəzmin vurur bir-birinə və düşmançılıq yaradır insanların arasında, cəmaatın baxışı müsəlmanlara biraz dəyişilibdir. Ondan ötür deyirlər ki, gərək bu qanunsuz meçidlər bağlansınlar. Əlbəttə, bir seri rəsmi meçidlər var, onların yerləri müşəxəsdir. Bir çoxlu meçidlər var, parkincilərdə olur ya bəzi binalarda olur. Deyirlər, o meçidləri gərək dövlət bağlasın. Hətta bu ifratçı, sağçı qruplar deyirlər ki, gərəkdir, hətta o müsəlman kabab satan düşənlərə də bağlansın. Bu imamları Fransadan çıxarsınlar. Nəhayətdə bu əməliyyat, terror əməliyyatı da bahis olubdur ki, fransalıların baxışı Ərəb müsəlmanlara biraz mənfi olsun. Yəni, yaxşı baxmırlar onlara. Amma ayrı müsəlmanlara, indi məsələn burada Əfqanlı müsəlman var, İranlı müsəlman var, ya Hindili müsəlman var filan. Onlarla bir müşkül yoxdur, Əndonezi müsəlmanı var, ya Azərbaycanlı var. Ancaq Ərəb müsəlmanlara baxış birəcənə kədərlənibdir və cəmaat onlardan narazıdırlar. Maşallah bəy, sizcə bu gəncləri radikal ideyalarda nə cəlb edir? Onlar nə üçün işi sıralarına qoşulmaq istəyirlər? Xüsusilə də Fransada böyüyüb başa çatmış gənclər. Bu böyük bir problemdir. Dövləti Fransa özü bunun axtarır ki, bunun kökün tapsın. Nə üçün bu cavanlar gedirlər bu radikalizmə tərəf. Bu cavanların, radikalların
dosyasına bakanda görürük ki, keçmişdə bunlar işsiz olublar, oğurluqla, qeyri-qanun işlər görməqla, bir sıra o narkotik məsələlərinə zindacanlıqların geçirdiblər və eləyə bilməyibdilər Fransa ictimaiyyatında özlərinə bir yer açsınlar. Gedib cihatçılara qarışmaqla Suriyədə, Əraqda o döyüşənlərlə bir qarışmaqla özlərinə bir yeni varlıq qazanırlar, özlərin bir adam hesablayırlar, bir kəs hesablayırlar. Ondan ötürü çox təlaş olur ki, keçmişdə burada dövlət Fransanın yaxçı zadı olmayıb, siyasəti olmayıbdır. Bu kasıb məhəllələrdə bu cavan uşaqları gərəkdir ki, artıq yetişəydilər, bunları qoymayaydılar, işsiz qalsınlar, qoymayaydılar, geçsinlər o təbliğatçı mollaların və imamların toruna düşsünlər. Nəhayət də belə olur. Bir də bir idalətçilik də görsənir bunların haqqında. Xüsusən Fransa dövləti həm Malıda, həm Mərkəzi Afrikada, həm Niceriyada, Suriyada, İraqda terrorizmlə müqabilə edir. Ərəblərin baxışından Fransa dövləti bir məsihilər, elə bir məsələn kristiyanlar, müsəlmanlarla dava edirlər. Bu bahis olubdur ki, müsəlmanlar Fransa dövlətinə özgə gözü ilə baxsınlar, öz dövlətləri gözü ilə baxmasınlar. Bunu da bir seri Fransanın müxalif siyasətləri artırıbdır. Xüsusən, məsələn, keçmişdə burada qanun var idi. Fransa dövləti layiq bir dövlətdir. Qanun keçirdilər ki, burada hər kəs müsəlmandır, evi yoxdur, dini özünə möhtərəmdir. Bəli, onlar ki, müsəlman qadınlar həqləri yoxdur. Məsələn, məktəblərdə hecab örtüsünlər ya geçsinlər, dövlət yerlərində, o yerlərdəki işləyirlər, hecabla hazır olsunlar. Bunu müsəlmanlar özlərinə bir cür təzyiqat hesabladılar və onu böyütdülər. Bəzi hökumətlərdə, İslami hökumətlərdə bunu bir təbliğat vəsiləsi tutdular və Fransanı bir ziddi İslami və ziddi din hökuməti kimi tanıtdırdılar. Nəhayət də belə bir dərə yaranıbdır Fransanın müsəlmanları ilə, Fransanın yerlilərinin arasında və bu bahis olur ki, cavanlar, onların ki, işi yoxdur, onlar ki, eləyə bilməyibdirlər təhsilatların, ali təhsilat alsınlar, özlərinə bir ictimaiyyatda yer açsınlar, gedələ qarışalar bu terrorist qruplarına, özləri də qurbanı olalar və buranın ictimaiyyatında əmniyyəti naradan aparalar. Maşallah be, Fransada bir sıra Avropa ölkələri kimi böyük miqrant axını qarşısındadır, böyük miqrant axını ilə qarşılaşıb belə bir problem qarşısındadır. İndi yeni gələn insanların cəmiyyətə inteqrasiyası üçün hansı addımlar atılmalıdır? Bu teröristlərin içində olanlardan biri Suriyadan gəlmişdi. O bir nəfərdir ki, Suriyadan gəlibdi. 40 gün bundan qabaq Yunanda onun pasportunu yazıblar, qəbul edibdilər. Bir miqrant kimi gəlsin Avropaya. Gəlibdi Almanı, Almaniyadan da gəlib Fransaya, Fransada da onu tanıyırdılar. Amma gedibdi özün o vərzişi, idman yerində, stadionun yanında içəri gedə bilməyibdi. Vəli qapının çölündə bir McDonald's restoranının qabağında özün partladıb, özü də ölübdi, bir nəfər orada işləyənlərdən də ölübdi. Bu 9 nəfər ki ölüblə bu neçə gündə bu teröristlərdən, onlardan ancaq biri Suriyadan gəlmiş idi və miqranların içində gəlmişdi. Qalanı ümumən ya fransalıdırlar, ya belciklidirlər ki, belcikdə bilirsiniz Fransa dilindədir əsasda danışanları və hətta onların ikisi fransalıdırlar ki, belcikdə yaşayırdılar. Bu Suriyadan gələn miqrant ki, özün patladıb və bu qruhların içində idi, teröristlərin içində idi. Bahis olubdur ki, həm dövlət Fransa dahi bu miqrantları qəbul eləməsin, qabağını alsın, həm də burada o siyasi partiyalar, ictimaiyyat dövlətə fişar gətirirlər ki,
bunlar miqrantlarını cəliblər və teröristlər, bunlar buranın əmniyyatını vuracaqlar bir-birinə. Təəssüflə, bu terör əməliyyatı bahis olub ki, yüz minlər insanlar ki, müharibədən qaçırlar və məcburdurlar qaçmağına, gəlirlər Avropada pənah tapmağa, onlara da təzyiqat yaransın. Və indi miqrantlara nisbət Fransada yaxşı baxış yoxdur. Məxsusən dediğim için bu özün patladan biri Suriyadan gelmiş migrantlardan idi və onu deyirlər ki nümunəsidir və Avropanın ayrı ölkələrində də qabağın alırlar bir miqdar. Fransa özü eləm elədi ki sərhədləri bağlayır, gedib gəlmə qabaqçı kimin azad deyil, kontrol şiddətlənibdir və miqranlar da, hətta onlar ki Almanya'da qəbul olublar ya ayrı ölkələrdə qəbul olublar da rahatçılığına Fransiya daxil ola bilməzlər, məyər dövlət Fransa onlara izni versin, icazə versin, gəlsinlər. Maşallah və bir sual da vermək istəyirəm. Siz özünüz illərdir artıq Fransada, Parisdə yaşayırsınız. Çoxları deyir ki, Fransa bir daha əvvəlki kimi olmayacaq, xüsusilə də Paris şəhəri. Siz nə fikirləşirsiniz? Mən belə fikirləşirəm ki, Paris bir ölkədir ki, orada dünyanın hər millətlərindən vardı onun içində. Keçmişdə də Paris'te Fransalılar özləri də şahidlə Fransanın tarixi də nişan verir ki, burada müxtəlif naəminliklər gəlib, müharibə olub, ixtilaf olub və nümunə üçün 1962-ci ildə Əlcəzair dövləti istiqlal tapanda böyük burada bir böhran varmış və terror varmış şiddətinə və indiki ziddi terror qanunları da 1962-ci ildə Fransada yazılıbdır. O qanunlar indi dahi dərdə dəymir. Ondan ötür ki, məsələn, orada yazıblar ki, gedirlər bir teröristin evini axtarmağa, orada gələk silah olsa götürələr, bir də kitab götürələr ki, bu nədən örgəşibdir o silahı işlətməyə. Amma orada yazmayıblar ki, bunun kompüterini də gələk polis götürə. Ona görə bu qanunlar ki, vardılar, naqis idilər, bu 3 ay ki, bu günləri parlaman icazə verdi ki, force major şəraiti idamə tapsın. Ondan ötürdü ki, təzə bir ziddi terror qanunu yazsınlar və cəmaatdan da sondaj tutubla, səs alıbla, ümumiyyətdə 180 fransallar razıdırlar bir sıra azadlıqlarından keçsinlər, əvəzində əmniyyətləri çox olsun. Bu 3 ayda force major vəziyyət bu cürdür ki, xiyabanda manifestasyonlar qadağan olacaqdır, böyük ictimaiyyətdən dövlət qabağan olacaqdır və bəzi qanuni zatlar ki, var idi, gərək polis birinin evinə gedəndə gərək bir qazi ona hökmü verəydi və indi qazinin hökmü lazım deyil, polis özü gedib onu evində tuta bilər ya axtara bilər. Bunu cəmaat qəbul edirlər, üçün 180 deyirlər ki, bizim əmniyyətimiz azadlığımızdan əhəmiyyətlidir və o yerdə ki, əmniyyət olmasa azadlıq da olmaz. Nəhayətən dövlətə haqq verirlər, icazə verirlər ki, bu 3 ayı bəzi azadlıqların azalsın, əvəzində əmniyyəti çox az. Çox sağ olun, maşallah bəy. Təşəkkür edirəm müsahibəyə görə. Mən də təşəkkür edirəm. Buyurun.